Almanya'da Rusya'ya dəstək nümayiş etdirənlərin avtomobilləri məhv edilib. Hannoverin mərkəzində naməlum şəxslər Rusiyanın Ukraynadakı xüsusi əməliyyat adı altında həyata keçirdiyi müharibəyə dəstək məqsədi ilə təşkil olunan aksiya iştirakçılarının avtomobillərini yandırıblar. Bu barədə Ryadovka Telegram kanalı xəbər verir. Xilas etmə qruplarının səylərinə baxmayaraq 6 avtomobil yandırılarak məhv edilib. Qeyd edək ki, yürüyüş aprelin 9-unda təşkil olunub. İştirakçıların bir çox avtomobilləri Rusiya bayraqları ilə bəzədilmişdi. Nümayişçilər rusofobiyanın dayandırılmasını tələb edirdilər.